NATO'nun F-16 Grizzly təyyarəsi Baltik dənizindəki neytral zonada Rusiyanın müdafiə naziri Sergey Şoygunun təyyarəsinə yaxınlaşmaq istəyib. Bu barədə müdafiə naziri ilə uçan jurnalistlər iyunun 21-də məlumat yayıblar. Məlumata görə müdafiə naziri Kaliningrada uçarkən NATO təyyarəsi neytral zonada onu müşayiət etməyə başlayıb və bir anlıq Şoygunun təyyarəsinə yaxınlaşmağa cəhd edib. Amma naziri müşayiət edən Rusiyanın Su-27 təyyarələrindən biri dərhal onların arasına girib və F-16 bundan sonra uzaqlaşmağa başlayıb. Rusiyanın Müdafiə Nazirliyi NATO pilotunun bu addımını qeyri-dost, qeyri-səmimi hərəkət adlandırıb. Qərb sərhədlərimizdə yaranan vəziyyət pisləşmə tendensiyasından xəbər verir. Bu, NATO ölkələrinin Şərqi Avropada hərbi fəallığının artması ilə bağlıdır. NATO Baltik ölkələrində iştirakını genişləndirir. Onların dəniz limanları, aerodromları və digər hərbi obyektlərdə infrastrukturu getdikcə təkmilləşir. Baş verənlər qərb tərəfdaşların anti-Rusiya kursundan dönmək istəmədiklərini nümayiş etdirir. Son bir neçə ay ərzində NATO və Rusiyanın Müdafiə Nazirliyi dəfələrlə bir-birinin təyyarələrini tutmaq üçün havaya qırıcı təyyarələr qaldırıblar. Tərəflər bir-birini öz sərhədlərinə təhlükələ də yaxınlaşmaqda ittiham edirlər.